Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənin nəşri olan 90 üçün buraxılış imtihanına hazırlıq test kitabçasından çoxluqlar mövzusunun izahını verəcəm. Deməli, çoxluqlar onları təşkil edən elementlərə görə adlanırlar. Məsələn, deyək ki, çoxluqlar natural ədədlərdən ibarətdir. Bu zaman natural ədədlər çoxluğu deyilir onun adına. Deyək ki, cüt ədədlərdən ibarətdir. Bu zaman ona cüt ədədlər çoxluğu deyilir. Deyək ki, tək ədədlərdən ibarətdir. Tək ədədlər çoxluğu deyilir. Və s. Yəni, bu şəkildə çoxluqları adlandıra bilərik. Çoxluqlar əlifbanın böyük hərfləri ilə işarə olunur. Bax, məsələn, deyək ki, A çoxluğu, B çoxluğu, C çoxluğu, D çoxluğu və s. Çoxluqları bu cür biz adlandıra bilərik. Və çoxluğun elementləri bax, belə bir mürtəzə daxilində yazılır. Məsələn, A çoxluğu deyək ki, yazırıq. Bax, məsələn, 1, 5, 8, 12 və s. Bax, bu şəkildə bir çoxluq yazdıq. Və yaxud da, məsələn, deyək ki, məsələn, hərflər yazırıq. Tutaq ki, D, Y, F. Bu şəkildə biz istənilən qədər çoxluq yaza bilərik. Əgər hər hansı bir element bu çoxluğa daxil olduğunu göstərmək üçün biz daxildir işarəsindən istifadə edirik. Bax, bu daxildir işarəsidir, daxil olmağını göstərir. Bax, məsələn, deyək ki, E, B çoxluğuna daxildir. Necə göstərəcəyim? E, B çoxluğuna daxildir. Bax, bu şəkildə daxildir işarəsini göstərə bilərik. Məsələn, tutaq ki, deyək ki, 12 A çoxluğuna daxildir. Yazmaq istəyirik. 12 daxildir, məsələn, A çoxluğa. Bax, bu cür biz elementin bu çoxluğa daxil olub-olmadığını göstərə bilərik. Bəs olmasa necə göstərir? Məsələn, bu element, deyək ki, çoxluğa daxil deyil. Məsələn, C daxil deyil B çoxluğuna. Gördüyünüz kimi üzərindən xətt qoyduq. Bu daxildir işarəsinin üzərindən xətt qoyduq ki, yəni ora daxil deyil. Bax, məsələn, deyək ki, 15 daxil deyil A çoxluğuna. Bu şəkildə, deməli, biz hər hansı bir elementin çoxluğa daxil olub-olmadığını göstərə bilərik. Heç bir elementi olmayan çoxluğa isə boş çoxluq deyilir. Və boş çoxluq, bax, bu cür işarə olunur. Yəni, deyək ki, bir çoxluq verib, heç bir elementi yoxdur da. Yəni, elementlərin sayı sıfırdır. Bu zaman, məsələn, deyilər ki, A çoxluğu bərabərdir boş çoxluğa. Yəni, A çoxluğunun heç bir elementi yoxdur. Deməli, burada ona bir nümunə göstərilib. Məsələn, sıfırdan kiçik natural ədədlər çoxluğu. Biz bilirik ki, sıfırdan kiçik ədədlər hansı ədədlərdir? Mənfi ədədlərdir. Mənfi ədədlər də ki, natural ədədlər deyil də. Ona görə də sıfırdan kiçik natural ədədlər çoxluğu boş çoxluqdur. Təbii ki, biz bunu boş çoxluqla işarə edirik. Çoxluğun elementlərinin sayına onun gücü deyilir. Bax, məsələn, bizim bu A çoxluğunun elementlərinin sayı neçədir? 1, 2, 3, 4 dənə elementi var. Və elementlərin sayı N hərfi ilə işarə olunur. Yəni, məsələn, A çoxluğunun elementlərinin sayını göstərmək üçün biz yazırıq N, kiçik N, mürtəzədə çoxluğun adını bərabər qoyuruq və elementlərinin sayını yazırıq. Məsələn, 4. Bu şəkildə A çoxluğunun elementlərinin sayını göstərək. Məsələn, B çoxluğunun elementlərinin sayını göstərək. NB bərabərdir. Nəsədən element var B çoxluğunda? 1, 2, 3 dənə. NB bərabərdir 3-ə. Deməli, B çoxluğunun elementlərinin sayı 3-ə bərabərdir. Və bir də qeyd edək ki, elementlərin sayına, yəni çoxluğun elementlərinin sayına onun gücü deyilir. Əgər çoxluğun elementlərinin sayı, məsələn, 2 dənə çoxluqda elementlərinin sayı bir-birinə bərabərdirsə, bu çoxluqlar eyni güclü çoxluqlar adlanır. Bax, deyək, məsələn, tutaq ki, bir dənə C çoxluğu götürüm. Məsələn, 4, 6, 8. Bir dənə də, məsələn, D çoxluğu götürüm. Məsələn, A, B, məsələn, E. İndi fikir verin burada. C çoxluğunun elementlərinin sayı neçə dənədir? 1, 2, 3 dənə.
Bəs D çoxluğun elementlerin sayını içeri 1, 2, 3 tane. Görsünüz, hər ikisinin elementlerinin sayı 3'ə bərabər oldu. Bu cür çoxluqlar, eyni güclü çoxluqlar adlanırlar. Elementlerinin sayı sonlu olan çoxluqlara sonlu çoxluqlar deyilir. Bax, məsələn, S çoxluğu sonlu çoxluqdur. Neçə tane elementi var? 3 tane. D çoxluğu sonlu çoxluqdur. Neçə tane elementi var? 3 tane. Elementlerinin sayı sonsuz olan çoxluqlara isə sonsuz çoxluqlar deyilir. Bu çoxluqlara məsələn bir nümunə göstərək. Natural dəftər çoxluğu. Natural dəftər çoxluğu bilirik ki, natural dəftərimiz sonsuz sayıdadır da. Ona görə də natural dəftər çoxluğu sonsuz çoxluq olaraq nümunə göstərə bilərik. Belə. Eyni güclü çoxluqlar da dedik, elementlerin sayı eyni olan çoxluqlar, eyni güclü çoxluqlar adlanır. İndi gəlin bərabər çoxluqları öyrənək. Nədir bərabər çoxluqlar? Bir-birindən yalnız elementlerinin düzülüşü ilə fərqlənən çoxluqlara bərabər çoxluqlar deyilir. Bax, məsələn, deyək ki, A çoxluğu verilibdir. A çoxluğu verilib. Məsələn, B, C, D, Y. Bax, bu cür elementler var. Bir də B çoxluğu verilib. Elementleri məsələn belədir. İndi burada baxın, A çoxluğunun elementleri B-dir, elə B çoxluğunda da var. C-dir, B çoxluğunda da var. D-dir, B çoxluğunda da var. E-dir, B çoxluğunda da var. Deməli, A çoxluğunun bütün elementleri B çoxluğunda da var. Sadəcə yerləri fərqlidir. Bu cür hallarda deyirlər ki, A çoxluğu B çoxluğuna bərabər çoxluqdur. Bir də qaydamızı təkrarlayaq ki, bir-birindən yalnız elementlerinin düzülüşü ilə fərqlənən çoxluqlara bərabər çoxluqlar deyilir. İndi A çoxluqlara baxaq ki, A çoxluqlar bəs nədir? Deməli, əgər A çoxluğunun hər bir elementi həm də B-yə daxil olarsa, onda A-ya B-nin A çoxluğu deyilir. A çoxluq bax bu cür işarə olunur. Yəni A çoxluğunun işarəsi bu cürdür. İndi bir nümunə göstərək. Tutaq ki A çoxluğu bir də B çoxluğu verilibdir. Bax məsələn deyək ki A çoxluğunun elementləri 1 3 6-dır. B çoxluğunun elementləri tutaq ki 1 2 3 5 məsələn 6-dır. İndi fikir verin. A çoxluğundakı bütün elementlər məsələn 1-dir. B-də də var, 3-dür, B-də var, 6-dır, B-də var. Gördüyünüz kimi A çoxluğunun bütün elementleri eyni zamanda B çoxluğunda var. Onda deməli A çoxluğu B çoxluğunun A çoxluğudur. Bu cür işarə olunur. İndi bir də deyək ki, hər bir çoxluq özünün elə A çoxluğudur. Yəni A çoxluğu eyni zamanda A çoxluğunun, yəni özünün A çoxluğudur. Çünki özündə olan bütün elementler yenə özündə var da. Ona görə də hər bir çoxluq özünün A çoxluğudur. Boş çoxluq isə hər bir çoxluğun A çoxluğudur. Çünki boş çoxluqda heç bir element yoxdur. Hər hansısa bir çoxluqda elementler var. Və heç bir elementi olmadığına görə həmin bütün çoxluqların A çoxluğu olmuş olur. Yəni boş çoxluq eyni zamanda həm A çoxluğunun, həm də B çoxluğunun, həm də digər mən yazmadığım çoxluqların, bütün çoxluqların alt çoxluğudur. Deməli, indi gəlin, bax burada nə verib? 1, 2, 3, bir dənə A çoxluğu verib və onun bütün alt çoxluqlarını yazıbdır. İndi gəlin biz də, bax məsələn, öz yazdığımız A çoxluğunun bütün alt çoxluqlarını yazaq. Bax burada A çoxluğu yazmışam. Gəlin bu A çoxluğunun bütün A çoxluğunu yazaq. Birinci A çoxluğu, bax, məsələn, təkcə 1. İkinci A çoxluğu, məsələn, 1, 3, 2 dənə elementini yazdım. Üçüncü A çoxluğu, 1, 2, 2 yoxdur. 1, 3, 6. Dördüncü A çoxluğu, məsələn, 1, 6, 5-ci A çoxluğu 3, 6. 6-cı A çoxluğu da ki, boş çoxluğu olarak götürə bilərik də elə. Hamısını yazdıq da. 1, 3-ü yazdıq. Tək-tək də yazmalıyıq da, tək-tək yazmadıq. Məsələn, 3 də bu çoxluğun A çoxluğudur. 6 da bu çoxluğun A çoxluğudur təkcə. Bu şəkildə. A çoxluğunun bütün A çoxluqlarını gördüyünüz kimi yazmış olduq.
Bilə. Sonra görək burada nə yazılıb. Əgər A çoxluğunun elementləri B çoxluğuna daxildirsə və B çoxluğunun bütün elementləri A çoxluğuna daxil olarsa, bu çoxluq belə bu çoxluqla bərabər çoxluq olur. Bəli, çünki bərabər çoxluğun qaydasını dedik axı ki, yalnız elementlərin düzülüşü ilə fərqlənən çoxluqlar bərabər çoxluqlardır. Ona görə də A çoxluğundakı elementlər B çoxluğunda, B çoxluğundakı bütün elementlər A çoxluğunda varsa, təbii ki, bunlar bərabər çoxluqlar olacaqlar. Bu aydın məsələdir. Çoxluqların birləşməsi. Yəni indi çoxluqların birləşməsini öyrənək. A və B çoxluqlarının bütün elementlərindən ibarət olan çoxluğa A və B çoxluqlarının birləşməsi deyilir. Və birləşmə, bax buranı silək, göstərək. Birləşmə, bax bu cür işarə ilə işarə olunur. Məsələn, deyək ki, A çoxluğu verək. 3, 5, 8, tutaq ki. B çoxluğu verək. 1, 3, məsələn, 4, 5, 9 tutaq ki. A çoxluğunda, B çoxluğunda yazdıq. İndi bizə şərt verib ki, A çoxluğu ilə B çoxluğunun birləşməsindəki elementləri yaz. Baxaq. Bax, biz nə edirik? A və B çoxluğundakı bütün elementləri sırayla bura düzürük. Məsələn, bax, 1, 3, hər ikisində var, lakin bir dəfə yazırıq. Yəni, 2 dəfə təkrar-təkrar yazmırıq, bir dəfə yazırıq. 4, 5, bak görürsünüz, 5 hər ikisində var, biz onu bir dəfə yazırıq. 8 və 9. Bak, bu cür A və B çoxluqlarının birləşməsini yazmış olduq. Daha sonra bunlar digər misaldandır. Bunları silək, bunlar qarışdırmasın. Aha. Deməli, bir də təkrar edək ki, A və B çoxluqlarının bütün elementlərindən ibarət olan çoxluğa A və B çoxluqlarının birləşməsi deyilir. Deyək ki, çoxluğu özü ilə birləşdirmək istəyirik. Təbii ki, çoxluğun özü ilə birləşməsi elə özünə bərabər olacaq da. Çünki özündəki bütün elementləri təzdən yazırıq. Eyni elementin özü alınır da. Çoxluğun, hər hansı bir çoxluğun, məsələn A çoxluğunun boş çoxluğundan birləşməsi elə A çoxluğun özüdür. Çünki boş çoxluqda heç bir element olmadığına görə onun A çoxluğundan birləşməsi elə A çoxluğundakı elementlərin təkrar yazılması olacaq. A çoxluğunun B çoxluğuyla birləşməsi elə B çoxluğunun A çoxluğuyla birləşməsi ilə eynidir. Yəni bunlar bir-birinə bərabərdir. Onsuz da A və B-də olan bütün elementləri biz bu birləşmədə yazdığımıza görə fərqi yoxdur. A-nı B ilə birləşdirdik, yazdıq. B-ni A ilə birləşdirməsini yazdıq. Yəni bunun hansının əvvəldə, hansının sonra yazılmağının heç bir fərqi yoxdur. Bir də digər 3 dənə çoxluq üçün bu düsturu yazaq ki, A çoxluğunun B çoxluğunun birləşməsi, onda S çoxluğunun birləşməsi. Elə A birləşir B ilə S. Yəni, bu birləşmədir də. Onsuzdakı çoxluqlardakı bütün elementləri yazacağım. Birinci, məsələn, deyək ki, 3 dənə çoxluğumuz var. A, B, S. Birinci A ilə B-ni birləşdirib, sonra onu S ilə birləşdirdik. Və yaxud da birinci B ilə S-ni birləşdirib, sonra onu A ilə birləşdirdik. Yəni, bunun heç bir fərqi yoxdur. Bunlar nəticələri eyni olacaq. Bir-birinə bərabər çoxluqlar alınacaq da. Hansıları birinci birləşdirdiyimizin heç bir fərqi yoxdur. Birləşmə olduğuna görə, yəni bütün elementləri biz orada yazacağımıza görə, bu ardıcıllığın heç bir fərqi yoxdur. Aha. Bir dənə də düstur qaldı ki, A əgər B-nin A çoxluğudursa, onda A ilə B-nin birləşməsi B çoxluğunu verəcək. Nəyə görə bu belə olur? Çünki A B-nin A çoxluğudur. Nə deməkdir? Yəni A-dakı bütün elementlər B-də var. Və biz bu iki çoxluğu birləşdirəndə elə B çoxluğu qalacaq da. Bir dənə nümunə də göstərim. Bax bunu sizə. Tutaq ki, A çoxluğudur. A, B, S elementləri deyək ki. B çoxluğunun elementləri A, məsələn B, S, D, Y'dir. İndi fikir verin. Burada görürsünüz A, B'nin A çoxluğudur. Çünki A'daki bütün elementler B'de var. İndi A ile B'nin birleşmesine bakalım. Elə olacaq A, her ikisinde var bir defa yazdım. B, her ikisinde var yazdım. S, her ikisinde var yazdım. D ile Y'de de B'de var yazdım. Görürsünüz bu hansı çoxluqdur? Elə B çoxluğudur da. Ona görə də əgər A, B'nin A çoxluğudursa, A ile B'ni birleştirən elə B çoxluğunu almış olur.
Belə. Bunları öyrəndik. Növbəti nə öyrənirik? Çoxluqların kəsişməsini. Bəs çoxluqlar necə kəsişirlər? A və B çoxluğunun ortaq elementlərindən ibarət olan çoxluğa A və B çoxluğunun kəsişməsi deyilir. Və kəsişmə uşaqlar, buraları silək yazaq buradan. Kəsişmə, bax, bu cür işarə olunur. Bax, deyək ki, bir A çoxluğu verilibdir. Elementləri olsun, tutaq ki, A, C, məsələn, E, F, tutaq ki. Bir də B çoxluğu verək. B, C, F, məsələn, D, tutaq ki. Bu şəkildə çoxluğu. İndi A ilə B-nin kəsişməsinə baxaq. Kəsişmə nədir? Hər ikisində olan ortaq elementləri götürürük. Bax, C. Görürsünüz, hər ikisində var. Yazırıq kəsişməyə. F. Hər ikisində var. Yazırıq kəsişməyə. Başqa heç bir element yoxdur ortaq ki, hər ikisində olsun. Ona görə də deməli, A ilə B-nin kəsişməsi nə olur? C ilə F-dən ibarət olur. İndi kəsişmə üçün düsturları öyrənək. Kəsişmə üçün düsturları öyrənək. Buraları silək. Birləşmə üçün öyrəndik. İndi bəs kəsişmədə hansı düsturlarımız var? Onları öyrənək. A-nın kəsişməsi. Yəni, çoxluğun özü ilə kəsişməsi. Nə verir? Elə özünü verir. Çünki kəsişmə nədir? Hər ikisində olan elementlər götürülür də. A-da olan elementlər elə bunların özüdür. Elə kəsişmədə yenə özünü yazacaq. Həmin çoxluğun özü olmuş olacaq. A ilə boş çoxluğun kəsişməsi verir bizə boş çoxluğu. Nəyə görə? Çünki boş çoxluqda heç bir element yoxdur. Elə? Və A çoxluğunda deyək ki, müəyyən qədər elementlər var. Biz də kəsişmədə nəyə götürürük? Hər ikisində olanları. Boş çoxluqda heç bir element yoxdur ki, mən ondan nəsə götürüm. Ona görə bunların kəsişməsi olur boş çoxluq. Növbəti deyək ki, A ilə B çoxluğunun kəsişməsi elə B ilə A çoxluğunun kəsişməsinə bərabərdir. Fərqi yoxdur. Birinci A-nı yazdıq ya B-ni yazdıq. Nəticədə hər ikisində olan elementləri yazırıq kəsişmədə. Ona görə də bu yazılışın fərqi olmur. A ilə B-nin kəsişməsi elə B ilə A-nın kəsişməsinə bərabər olur. Növbəti deyək ki, A kəsişir B kəsişirsə bərabərdir elə A kəsişir B kəsişir S-yə. Yəni, fərqi yoxdur. Birinci A ilə B-nin ortaq elementlərini yazıb, sonra onun S ilə kəsişməsini götürdük. Və yaxud da birinci B ilə S-nin kəsişməsini götürüb, sonra onun A ilə kəsişməsini götürdük. Nəticə eyni olacaq. Sonuncu, əgər A, B-nin A çoxluğudursa, A ilə B-nin kəsişməsi A-ya bərabər olacaq. Nəyə görə? A, B-nin A çoxluğudursa, yəni A-dakı bütün elementlər B-də varsa, onda A ilə B-nin kəsişməsi elə A-dakı bütün elementlər olacaq da. Çünki A-dakı bütün elementlər B-də var idi axı. Biz də kəsişmədə ortaq elementləri yazırıq. Elə A çoxluğu olmuş olacaq bu kəsişmədəki nəticə. Kəsişməni də öyrəndik. İndi çoxluqların fərqini öyrənək ki, nədir çoxluqların fərqi? Deməli, A çoxluğu ilə B çoxluğunun fərqi A çoxluğunun B-yə daxil olmayan elementlərindən ibarət olur. Yəni, deyək ki, A çoxluğudur. Məsələn, A, B, S, D. Bir də B çoxluğu var. A, tutaq ki, S, E, F. İndi baxın, A çoxluğunun B çoxluğundan fərq bax bu işarə ilə göstərilir. Birinci hansı element yazılırsa, çoxluğun adı yazılırsa, onda A-nın B-dən fərqi deməkdir bu. Yəni, A-da olub B-də olmayan elementlər. Baxaq. Bax, A hər ikisində var. B. Gördüyünüz kimi B. A çoxluğunda var, lakin B çoxluğunda yoxdur. Onda yazırıq. Həmçinin D. A çoxluğunda var, B çoxluğunda yoxdur. Yazırıq. Deməli, A çoxluğunun B-dən fərqi B və D-dir. Burada isə fərqi var. Birinci A-nı yazdıq, yoxsa B-ni yazdıq. Əgər bu şəkildə yazıramsa, bu o deməkdir ki, B çoxluğunun A-dan fərqi. Bu nə deməkdir? Yəni, B-də olub A-da olmayanlar. Yəni, gəlin baxaq B-də olub A-da olmayanlara. C,
Yox, var. C A'da da var. E gördüyünüz kimi B'de var, A'da yoxdur. Yazırıq F. B'de var, A'da yoxdur. Deməli, A çoxluğunun B çoxluğundan fərqi B və D'dir. Amma B çoxluğunun A çoxluğundan fərqi E və F'dir. Bu elə bil ki, kəsişmənin əksidir də. Kəsişmədə biz nə götürürdük? A ilə B'nin kəsişməsi hər ikisində olanları götürürdük. Yəni, A ilə C'ni götürürəm. Görsünüz, hər ikisində olanlar. Amma fərqi o deməkdir ki, birində olub, o birisində olmayandır. Bu şəkildə. Daha sonra, bunun üçün fərq üçün düsturları öyrənək. A çoxluğunun A çoxluğundan fərqi. Boş çoxluqdur. Nəyə görə? Çünki A'da olan bütün elementlər o bir A çoxluğunun özündə də var da. Yəni, söhbət eyni çoxluqdan gedir. Ona görə də A'da olan bütün elementlər A'da olduğuna görə onların bir-birindən fərqi yoxdur. Elə boş çoxluq olur onun fərqi. A çoxluğunun boş çoxluqdan fərqi A çoxluğunun bütün elementlərdir. Çünki boş çoxluqda heç bir element yoxdur. A çoxluğunda olan bütün elementlər B çoxluğunda heç biri yoxdur. Ona görə də onların fərqi ilə A çoxluğunun özüdür. Qeyd elədiyimiz kimi A çoxluğunun B çoxluğundan fərqi bərabər deyil B çoxluğunun A çoxluğundan fərqinə. Gördüyünüz kimi burada bunun... Bir nümunə göstərdik buna aid ki, yəni bunlar bir-birindən fərqlidir. Kəsişmədə, birləşmədə demişdik ki, A-nın B-dən kəsişməsi ilə B-nin A-nın kəsişməsi ilə eynidir. A-nın B-dən birləşməsi ilə B-nin A-nın birləşməsi ilə eynidir. Amma fərqi üçün bunu deyə bilmirik. Bunlar bir-birindən fərqlidirlər. Əgər A çoxluğunun B çoxluğunun A çoxluğudursa, bu zaman A-nın B-dən fərqi boş çoxluqdur. Nəyə görə? Çünki A çoxluğundakı bütün elementlər B çoxluğunda olduğuna görə A-nın B-dən heç bir fərqi yoxdur. Ona görə də buna boş çoxluq götürürük. Çünki A-da olan bütün elementlər B-yə daxildir. Fərqli heç bir elementi yoxdur A-nın. Bir də nə var burada? Əgər A ilə B-nin kəsişməsi boş çoxluqdursa, yəni bu nə deməkdir? A ilə B-nin heç bir ortaq elementi yoxdur. Bu o deməkdir də. Çünki A-dakı bütün elementlər B-də heç biri yoxdur. Bir-birindən tamam fərqli elementlərdən təşkil olunubdur. Əgər A ilə B-nin kəsişməsi boş çoxluqdursa, bu zaman A-nın B-dən fərqi A-dır, B-nin A-dan fərqi B-dir. Təbii ki, çünki A-dakı heç bir element B-də yoxdur. Bax, bir dənə nümunə üzərində bunu göstərim. Məsələn, A çoxluğun elementləri deyək ki, 1-dir, 2-dir, 3-dir. Tamam fərqli şeylər yazacaq ki, aydın olsun. B-yi hərflər yazaq. A-dır, C-dir, D-dir tutaq ki. Baxın, A-dakı heç bir element B-də yoxdur. Təbii ki, A-nın B-dən fərqi ilə yenə 1-2-3 olacaq. Çünki A-dakı heç bir element B-də yoxdur. Ona görə A-nın B-dən fərqi ilə A çoxluğun öz olacaq. Əksinə, B-nin A-dan fərqi, B-dəki heç bir element də A-da yoxdur. Ona görə də B-nin A-dan fərqi ilə B çoxluğunun özü olacaq. Çünki heç bir element A-da yoxdur. Hamısı fərqlidir də A çoxluğundan. Ona görə də fərqləri ilə B çoxluğunun özü olmuş olacaq. Belə, başqa nə qaldı? A, B-nin A çoxluğu olduqda. Aha, yəni A-dakı bütün elementlər B çoxluğunda olduqda. B-nin A-dan fərqinə A çoxluğundan B çoxluğuna tamamlayıcısı deyilir. Və bu cür işarə olunur. Bəli, deməli, bunu bir dənə nümunə üstündə göstərim sizə. Aydın olsun, nə demək istəyir. Bax, deyək ki, bir dənə A çoxluğumuz var. Elementləri 1-dir, 3-dir, 5-dir. Bir dənə B çoxluğumuz var. Elementləri 1-dir, 2-dir. 3-dür, 5-dir, 6-dır tutaq ki. A gördüyünüz kimi B-nin A çoxluğudur. Yəni A-dakı bütün elementlər eyni zamanda B-də var. A B-nin A çoxluğudur. A-dakı bütün elementlər B-də var. Bu zaman B-nin A-dan fərqinə, yəni B-də olub A-da olmayan elementlər hansılardır? 2 və 6. B-nin A-dan fərqinə A çoxluğunun B çoxluğuna tamamlayıcı deyilir. Yəni, mən əgər A çoxluğuna 1, 2 və 6 əlavə eləsəm, B çoxluğunu alacam da, elə B çoxluğuna bərabər çoxluğu alacam. Ona görə də B-nin A-dan fərqinə A çoxluğunun B çoxluğuna tamamlayıcı deyilir və bu cür işarə olunur. B aşağıda üzərinə xətt A-dır. Yəni,
bu elementleri hansı olacaq? 2 ve 6. Bax bu cür. Yəni mən əgər A çoxluğuna 2 ve 6 elementini əlavə eləsəm, B çoxluğunu almış olacağım. Bu nə deməkdir? A çoxluğunun B çoxluğuna tamamlayıcısı adlanır. Bu cür işarə olunur və gördüyünüz gibi bizim nümunə üçün A çoxluğuna B çoxluğuna tamamlayıcısı 2 ve 6'dan ibarətdir. Sonra çoxluqların birləşməsinin elementlərinin sayı. Müəyyən düsturlar var. Onları da öyrənək. Tapşırıqlarda yəni bunlara ihtiyac olacaq. Əgər A çoxluğu ilə B çoxluğunun birləşməsindəki elementlərin sayı bizdən soruşulursa, bu NA üstəgəl NB çıxılsın NA kəsişir B. Bax, bu düsturdan istifadə edə bilərik. Nə zaman bizə lazım olur? Deyək ki, bizə tapşırıqda A çoxluğunun elementlərinin sayını verib, B çoxluğunun elementlərinin sayını verib və onların kəsişməsindəki elementlərin sayını verib. Bizə deyir ki, bu çoxluqların birləşməsindəki elementlərin sayını tapın. Bu düsturdan istifadə edəcəyin və yaxud da başqa üçünü verib, növbəti başqasını soruşur. Deyək ki, birləşməsini verib, A çoxluğunun sayını verib, B çoxluğunun sayını verib, deyək ki, kəsişməsini soruşur. Yenə də bu düsturdan istifadə edirik. Yəni, bu düstur çox misalların həllində istifadə olunur. Növbəti, əgər A kəsişir B, A ilə B-nin kəsişməsi boş çoxluq olarsa, yəni A ilə B-nin heç bir ortaq elementi olmazsa, onda A ilə B çoxluğunun birləşməsindəki elementlərin sayı elə A çoxluğunun elementlərinin sayından B çoxluğunun elementlərinin sayının cəminə bərabərdir. Nəyə görə? Çünki onların heç bir ortaq elementi yoxdur. Onları birləşdirəndə bütün elementləri, həm A-da, həm B-də olan bütün elementləri yazacağın. Bu da deməkdir ki, yəni elə birləşməsindəki elementlərin sayı A çoxluğundakı elementlərin sayı ilə B çoxluğundakı elementlərin sayını toplamağa ilə bərabərdir də, eynidir. Növbəti də bir düstur. A ilə B-nin birləşməsindəki elementlərin sayı eyn A-nın B-dən fərqli olan elementlərinin sayı, plus B-nin A-dan fərqli olan elementlərinin sayı, plus kəsişməsindəki elementlərin sayı. Gəlin bunların hər birinə aid bir nümunə göstərim. Belə düstur formasında verəndə ola bilər ki, aydın olmasa. Bax, birinci, buranı silək, bura bizə lazımdır. Aha, birinci, bax, bunun üçün nümunə göstərim. Deyək ki, bir A çoxluğumuz var. Elementləri 2-dir, 3-dür, 5-dir. Bir də B çoxluğumuz var. Elementləri 4-dür, 6-dır, 8-dir, məsələn 9-dur. Gördüyünüz kimi A ilə B-nin heç bir ortaq elementi yoxdur. Yəni A-nın B-dən kəsişməsi boş çoxluqdur. Bizə də şərtdə dediyi kimi. Yoxsa heç bir elementi yoxdur, kəsişməsi boş çoxluq olacaq. Bu zaman A ilə B-nin birləşməsindəki elementlərin sayı. Biz deyirik ki, nə deyil? A çoxluğunun elementlərin sayı plus B çoxluğunun elementlərin sayı olacaq. Bəli. Nəyə görə? Çünki biz burada A ilə B-ni birləşdirsək, fikir verin, bütün burada həm A-da, həm B-də olan bütün rəqəmləri yazmış olacaq. Çünki heç bir ortaq elementi yoxdur da, ona görə də hamısını yazdıq. Elə A ilə B-ni birləşdirəndə A-nın elementlərinin sayını 3, üstəgəl B-nin elementlərinin sayı 4, bərabər də 7. Elə birbaşa bunu yaza bilərik düsturumuzun köməyi ilə. Yəni A-nın elementlərin sayı plus B-nin elementlərin sayı. Və yaxud da ki, oturursan, birləşdirirsən onları. Sonra sayırsan elementlərin. 1, 2, 3, 4, 5, 6, 7. Görsünüz, eyni nəticədir də. Ona görə bu düsturdan istifadə edərək, əgər ortaq element yoxdursa, kəsişmələri boş çoxluqdursa, elə ayrı-ayrılıqda bu çoxluqların elementlərinin sayını cəmləmək kifayət edir onların birləşməsindəki elementlərin sayını tapmaq üçün. İkinci bu düstura baxaq. İkinci bu düstura baxaq. Aşağını silək. O düsturu uyğun bir nümunə yazaq. İkinciyə aid nümunə yazaq. Tutaq ki, bizə bir A çoxluğu verilib. Yəni ki, burada adətən sayı verilir. Deyək ki, A çoxluğunun elementlərinin sayını verib 3. B çoxluğunun elementlərinin sayını verib, tutaq ki, 6. A ilə B-nin kəsişməsinin elementlərinin sayını verib 2 və bizə deyir ki, A ilə B-nin birləşməsindəki elementlərinin sayını tap. Biz bilmirik A çoxluğunda hansı
elementler var. B çokluğunda hangi elementler var? Gördüğünüz gibi heç bir elementler bilmirik ki, biz onları birləşdirək deyək ki. Soda elementlerin sayını tapaq. Bu zaman ne edirik? Biz bax, bu ikinci düsturdan istifadə edirik. A çoxluğunun elementlerin sayını bilirəm. Bəli, yazıram 3. Üstə gəl. Bax, düsturdakı kimi 3 üstə gəl. B çoxluğunun elementlerin sayı 6. Çıxılsın. Bunların kəsişməsindəki elementlerin sayı 2. 9 çıx ki 7. Deməli, bu iki çoxluğun birləşməsindəki elementlerin sayı 7'ye bərabərdir. Bax, bu düsturdan bu hallarda istifadə olunur. Üçüncü düstura baxaq. Üçüncü düsturda nə verib? Üçüncü düsturda da deyək ki, A çoxluğunun B çoxluğundan fərqini verib ki, məsələn, 2 dənədir. B çoxluğunun A çoxluğundan fərqini verib, tutaq ki, 4 dənədir. A ilə B-nin birləşməsini verib, tutaq ki, birləşdirdim, oldu 9 dənə. Və bizə deyir ki, kəsişməsindəki elementlərin sayını tap. A ilə B-nin kəsişməsinə gəlin. Burada bilə-bilə, bax, bunu saxladım. Bunu yox, bunu deyək ki, bizə veribdir. Mən bunu saxladım. Bunu necə tapacağım? Bax, bu üçüncü düsturda çox rahatlıqla A'nın B'dən kəsişməsi nəyə bərabərdir? A'nın B'dən birləşməsi çıxılsın. Bunların hər birini keçirdirəm digər tərəfə, bərabərliyin işarəsini dəyişib. Yeni bir düstur alıram bu düsturdan. Və istifadə edərək kəsişməsindəki elementlərin sayını tapırım. A'nın A'nın B'nin birləşməsi neçəydi? 9. Çıxılsın. A'nın B'dən fərqi neçədi? 2. Çıxılsın. B'nin A'dan fərqi neçədi? 4. 9'dan 2 çıxanda 7, 7'dən də 4 çıxanda 3. Deməli, A'nın B'nin kəsişməsindəki elementlərin sayı isə 3'ə bərabərdir. Yəni, bu düsturları öyrənirsiniz və bu hallarda, yəni belə bir tapşırıqlar, test tapşırıqları verildiyi hallarda bu düsturlardan istifadə olunur. Belə uşaqlar çoxluqlar mövzusundan izahını vermiş olduq. Növbəti videolarda çoxluqlar mövzusuna aid olan test tapşırıqlarının izahını da paylaşacağım. Bu videomuz da bu qədər. Sağ olun.